Bakı şəhəri 14 noyabr 2002-ci il. Bu tarixdə Bakı şəhəri Əzizbəyov rayonu Buzovna qəsəbəsində Vaqif Qədimova məxsus bağ evində ev sahibinin və onunla yaxın münasibətdə olan Qıstamam Qurbanovanın meyitləri tapılır. Amansızcasına qətlə yetirilmiş hər iki meyitdə kəsici, deşici alətlə yetirilməyə xarakterik çoxlu sayda xəsarətlər var idi. Ekspertiza ilə qadının zorlandığı da müəyyən edilir. Pərviz Məmmədov istintaqa verdiği ifadədə bildirir ki, bir gün İmran Cənnətovla birlikdə onun qardaşı Müşfiqin evində olanda Müşfiq bağ qonşusu Vaqif Qədimovun çox imkanlı olduğunu deyib və onlar Vaqifin evini soymaq qərarına gəlib. İmran Cənnətov isə deyir ki, Xançişi Ələskərov və oğlunun öldürülməsindən sonra Rauf Qasımov Moskvaya gedərək oradan onlar üçün pul göndərəcəyinə söz versə də dediyinə əməl eləmədiyindən Pərvizin yanında borçlu qalıb. Belə ki, Pərviz hər dəfə ona deyirmiş ki, əlini Xançişi Ələskərovla oğlu Yaşarın qanına batırıb, ancaq heç nə əldə eləməyib. Ona görə də o, qardaşı Müşfiqin qonşuluğunda yaşayan imkanlı Vaqif Qədimovun evinə girməyi Pərvizə təklif edib. Buna görə bir neçə gün Vaqifin evini güdməyi, onun saat neçədə evə gəlməyini öyrənməyi Müşfiqə tapşırıblar. Güdmə vaxtı müəyyən edilir ki, Vaqif Qədimov hər dəfə evinə saat təxminən 21-24 radələrində Qıstamam adlı qadınla gəlir. Belə qərara gəlirlər ki, Vaqifin evinə üçlükdə girmək, ev sahibini zərərsizləşdirib orada axtarış aparmaq çətindir. Ona görə də Pərvizin təklifi ilə onlar bu işə Qartal ləqəbli Ceyhun Qurbanovu da cəlb edirlər. Beləliklə, Qartal ləqəbli Ceyhun da bu işə cəlb olunur. Ancaq düşünürlər ki, bu da bəs eləməyəcək. Ona görə həmin vaxt 8-ci kilometr bazarında meyvə satan Beləsuvardan olan Anar Cəfərli də bu işdə iştiraka dəvət olunur. Qurulan plana görə razılaşırlar ki, Müşfiq Cənnətov Buzovnanın girişində dayansın və Vaqif qəsəbəyə girəndə onlara xəbər versin. Əməliyyat 13 noyabr 2002-ci ilə təyin edilir. Həmin gün saat 22 radələrində Müşfiq Cənnətov Pərvizə zəng vurub deyir ki, Vaqif qəsəbəyə girdi. Həmin gün onların hərəsində Müşfiqin verdiyi bir ədəd F1 əl qumbarası varmış. Bundan başqa, onlar özləri ilə bıçaq, rezin əlcəklər, qara idman papağından maskalar və yapışqanlı lent götürürlər. Onlar Vaqifin evinə yaxın yerdə gizlənib, onun gəlməsini gözləyirlər.